Bu massivdə yaşayan hər kəsin evində mütləq şəkildə bir rezin çəkməsi var desəm, yəqin ki, mübaliğə etmərəm. Çünki burada çəkməsiz hərəkət etmək olduqca qəliz məsələdir. Düzünü desəm, bu vəziyyət ərazidə yaşayanlar üçün artıq adi hala çevrilib. Söhbət paytaxtın Sabunçu rayonu Maştağa qəsəbəsinin Savalan Yaşayış Massivi adlanan ərazisindən gedir. Gölməçələr girdabına düşən şikayətçilər çıxış yolunu qaynar xəttimizə zəng vuraraq məsələnin işıqlandırılmasında görüblər. Ərazidə suyun səviyyəsi günü-gündən artır ki, bu da ciddi narahatlıqla müşahidə olunur. Nereden çıktınız? Bak tertemiz çıktık. İndi yarım saatten sonra maşın yanına indi hamı eyni süratle sürmüş ki biri sürür. Yani hamısı üstten baştan çıxırıq. Yani göz qabağında da kardeş. Yani bunu biz eləməmişik ki. Her yağış yağanda bu vəziyyəti çəkirik. Taksi çağırdıq, buracan geldi, qayıtdı. Ki keçə bilmərəm. Massivdəki dağ boyda problemlerden şikayetçi olanlar tək piyadalar deyil. Elə sürücülərin də günü gün deyil. Əllərində olan qalan pulu avtomobillərinə ehtiyac hissələri almaq üçün xərcləyirlər. Su basmış bu kələkötür yola bir gedən, bir də getmək istəmir. Çünki maşın yolun ortasındaca sınıb qalır. Bax, mənzərəb göz önündədir. Deyir, maşınlar hamısı stroydan çıxır. Gündə stroy yanında yox. Məktəb uşağı aparıb gətirir. Yollarımız xarabdır valla. Çox əziyyət çəkirik, çox. Nə təkərimiz qaldı, nə maşında zapsas qaldı. Müsahiblərim deyir ki, hələ siz yaxşı vaxta gəlmişsiniz. Bizim çəkdiyimiz günlərin yanında bu mənzərə toya gediləsidir. Əlqərəz problemlərdən hali olub, ilk olaraq ərazidən cavabdeh qurum olan Sabunçu rayon icra hakimiyyətinin Maştağa qəsəbə üzrə ərazi nümayəndəliyini agah etdik. Nümayəndəlikdən bildirildi ki, problemlə bağlı aidiyyatı qurumlara müraciət etmişik. Hətta bununla kifayətlənməyib, dəfələrlə problemin həllinə müvəqqəti də olsa nail olmağa çalışmışıq. Qeyd etdiyiniz məsələ ilə əlaqədar bildiririk ki, mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsinin qurulması Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən dövlət proqramları çərçivəsində həyata keçirilir. Maştağa qəsəbəsi, eləcə də Savalan yaşayış massivində mərkəzləşmiş kanalizasiya şəbəkəsi mövcud deyildir. Buna baxmayaraq sözü gedən ərazidə qurunt sularının təmizlənməsi üçün Sabunçu rayon icra hakimiyyəti tərəfindən mütəmadi olaraq həmin ərazidə qurunt sularının təmizlənməsi istiqamətində tədbirlər görülür. Savalanın illərdir ki, hökm sürən problemindən Azərsu Açıq Səhmdar Cəmiyyətini də xəbərdar etdik. Qurumun mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı bu istiqamətdə Səhmdar Cəmiyyətinin xüsusi layihələrinin olduğunu dedi. Orada bizim heç bir infrastrukturumuz yoxdur. Nə yağış, nə kanalizasiya infrastrukturu. Ona görə həmin ərazidə həmin o qurum sularının toplaşması ilə bağlı hər hansı bir tədbir görmək bu günləri bizim imkanlarımız xaricindədir. Amma bilirsiniz ki, Abşeron yarımadasında içməli, turnada və yağış sularının inkişafı ilə bağlı master plan var. Həmin sənədə əsasən Abşeron yarımadasındakı hər bir yaşayış massivində gələcəkdə həm mərkəzləşdirilmiş içməli su, həm də mərkəzləşmiş kanalizasiya infrastrukturunun yaradılması planlaşdırılır. Əziz sakinlər, güman edək ki, yaman gün nömrü az olar. Amma gərək siz də vaxtında torpaq alıb ev tikəndə verilən yağlı vədilərə inanmayıb, reallığı görərdiniz. Heç bir infrastrukturu olmayan ərazidən torpaq alıb ev tikəndə sonda da belə həlli çətin olan problemlərlə özləşirsən. Savalan yaşayış massivindəki problemlə bağlı reportaj elə efirə hazırlanan vaxt şikayətçilər yenidən bizimlə əlaqə saxlayaraq bildirdilər ki, onları narahat edən məsələlərin həllinə artıq start verilib. Elə biz də tez, yubanmadan Savalan yaşayış massivinə yollandıq ki, nəticəni çəkib sizə də təqdim edək. Artıq reportajımız hazırdır. İzləyək. Onlar bu günü çoxdan gözləyirdi. İlkin xəbərin çəkilişindən sonra nəhayət ki, işlərə start verildi. Sabunçu rayon icra hakimiyyəti əraziyə işçi briqadası cəlb elədi. Texnikalar vasitəsilə yaşayış massivini bürüyən qrunt sularının çəkilməsinə başlanıldı. Allah razı olsun Real TV-dən ki, gəldilər, bunu çıxılandırdılar, çəkib aparırlar. Allah sizə can sağlığı versin. Gəlirsiniz, əziyyət çəkirsiniz. Siz çox sağ olun qardaş, gəlib seçib işıqlandırdı. Sağ olsun icra nümayəndəsi, icra hakimiyyəti, yəni qismən də olsa, yəni bu problem aradan qalxdı. Allah razı olsun, təşəkkürümü bildirir. Çəkmələrdən canımız qutardı, yəni normal ayaqqabı ilə geyib gələ bilərik. Allah sizin ömrünüzü uzun eləsin. Bunu düzgün qoşun da. Çox sağ olun. Təşəkkür. Sağ olun. Sağ salamat.